Dostlar, kanalıma hoş gelmişsiniz. Ben bugün Windows 10 aktifleştirmeni göstereceğim sizlere. Ona göre de videoma dikkatle kulağı asın. Bilmediğin şeyleri şerh bölümünde soruşabilirsiniz. İlk önce size onu göstereyim ki parametrelerinize daxil olduqda ya da ki bu hissədə gördüğünüz bu hissədə aktivasiya Windows gəlir. Mən də buradadır, orada da gəlmişdim de o yazısını. Windows aktivləşdirilməyib, Windows aktivləşdir. İndi keçək Windows aktivləşdirməyə. İlk öncə kompüterin ayarlarını daxil olun. Ayarlar daxil olduqdan sonra yeniləmə təhlükəsizliyi daxil olun. Windows təhlükəsizliyi basırsınız. Açılsın. Və burada gördüyünüz Windows təhlükəsizliyi açın. Eləyirsiniz. Windows təhlükəsizliyi açılır. Və buradan Home'dan aşağıda Virus Entered Protection buna daxil olun. Sizdə başqa yerdə də ola bilər, bunun aşağısında və yaxud yuxarısında da ola bilər. Bunun fərqi yoxdur. Sonra Virus Entered Protection Settings buna altında Manage Settings-ə daxil olursunuz. Və burada Real Time Protection bunu deaktiv edirsiniz. Deaktiv edildikdən sonra sizə mütləq bir İcazə istəyəcək, bunu bəli eləyin və ayarlardan çıxın. Sonra sizə verdiyim linkə daxil olacaqsınız. Mən də onu indi buradan tapam. Bəli dostlar, linki aşağıda qoymuşam, bura daxil olun. Linkə daxil olduğunuzda mütləq bura açılacaq. Sonra buranı kopyalayırsınız və Ctrl V C və yaxud da ki copy-paste eləyirsiniz. Sonra buradan çıxırsınız. Ana ekranda sağ düyməni çıqqıldadıb buradan yeni və buradan mətn sənədi. Ona daxil olun. Daxil olduqdan sonra açdığımız papkaya keçirik və bura Ctrl V və yaxud da ki belə eləyirdik də paste. Paste-yə vura bilərsiniz. Sonra fayla gəlirsiniz, fərqli saxlayırsınız. Buradan yazacaqsınız. Windows Windows 10.cmd belə yazırsınız və saxlayırsınız. Buradan çıxırsınız. Bunu da artıq silə bilərsiniz. Sonra gördüyünüz kimi bu fayl düşdü bizdə. Gəlir faylın üzərinə sağ düymən çıqqıldadırsınız bir dəfə. Sonra buradan inzibatçı kimi icra et. Ona basırsınız. Və burada sizə yenə bildiriş gəlir. Bunu bəli eləyib. Sizdə başqa dildə də ola bilər. İngilis dilində və yaxud türk dilində. Bəli elədikdən sonra belə bir yer açılacaq və bunu gözləyin. Bu deməkdir ki, sizin Windows-unuz aktivləşir. Biraz gözləməli olacaqsınız. Çox da çəkən deyil. İndi mən videonu saxladıram. Mən də alınandan sonra yenidən da dostlar bir də ki burada gördüyünüz kimi de connection to my KMS server faylı. Yəni o deməkdir ki internetiniz mütləq olsun. İnternetiniz kəsilsə, əgər internet kəsilsə bu aktivləşən deyil. Ona görə internetiniz olsun. Dostlar gördüyünüz kimi belə bir yer açıldı. Burada yazılır product activated successfully. Bunu bundan sonra enter'i basırsınız.
Ve sonra biraz gözlemeli olacaksınız. Sonra həmin yerdən çıxırsınız və ayara gəlirsiniz. Bəli dostlar, gördüyünüz kimi burada əvvəlki yazı yazılmayıb. Buradan istəsəz də görmək istəsəz yeniləmə və təhlükəsizliyə gəlib Windows update eləyib və yaxud da aktivləşdirmədən də baxa bilərsiniz. Bəli dostlar, gördüyünüz kimi Windows təşkilatınızın aktivləşdirmə xidmətindən istifadə etməklə aktivləşdirildi. Belə əziz dostlar, əminəm ki bu video ilk dəfə də Azərbaycanda çəkilir. Çünki mən də çox axtarmışam YouTube-dan, amma fərqli dillərdə çəkilib. Azərbaycanda ilk dəfədir mən biləni. Dostlarınızla da paylaşın, hamı bundan xəbər olsun. Yəni, sizin də işinizə yaradısa, bir like atın, kanalıma abunə olun, xahiş edirəm. Belə əziz dostlar, sağ olun, sağ olun, qalın.